Prezident İlham Əliyev inzibati xətalar məcəlləsinə dəyişiklik edilməsi haqqında qanunu imzalayıb. Sənədə əsasən karantin rejimi dövründə fərdi qoruyucu vasitələrdən istifadə etməyən şəxslərin haqqında cərmələr iki qat artırılır. Belə ki, karantin rejimi dövründə fərdi qoruyucu vasitələrdən, yəni maskalardan istifadə etməyən fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər isə 400 manat məbləğində cərmə olunacaqlar. Bundan əlavə, əgər eyni qanun il ərzində yenidən təkrar pozularsa, onda fiziki şəxslər 200 manat, vəzifəli şəxslər 400 manat, hüquqi şəxslər isə 800 manat məbləğində cərmə olunacaqlar. Hal-hazırda biz 28 may metrosunun qarşısındayıq və müşahidə etdiyimiz kimi insanların əksəriyyəti fərdi qoruyucu vasitələrdən istifadə edirlər. Yəni biz insanların əksəriyyətini maskada görürük. Operatorumuzdan xahiş edirik daha ətraflı göstərsin. Əgər vasitələrdən, yəni fərdi qoruyucu vasitələrdən, maskalardan istifadə edilməzsə, onda qeyd elədiyim kimi cərmələr tətbiq olunacaq. Fiziki şəxslər üçün təkrar qeyd edeyim 100 manat, vəzifəli şəxslər üçün 200 manat, hüquqi şəxslər üçün 400 manat məbləğində cərimə tətbiq olunur. Onu da qeyd eləyək ki, bugündən ölkəmizdə tətbiq olunan, daha doğrusu ölkəmizdə tətbiq olunan karantin rejimi ilə əlaqədar olaraq Bakı şəhərinin girişi və çıxışı istisna olmaqla şəhərin daxilində olan bütün postlar ləğv olunur və postların ləğv olunması ilə bağlı bir çox suallar ortalığa çıxır. Maşınların içərisində olan, taksilərdə olan vətəndaşların icazəli olub-olmamasını necə müəyyən etmək mümkün olacaq? Bakı şəhər Baş Dövlət Yol Polisi İdarəsindən bildiriblər ki, bu barədə konkret, yəni kimin karantin qaydalarını pozub-pozmaması polis tərəfindən müəyyən olunacaq və onların barəsində tədbirlər görüləcək. Bir daha qeyd eləyək ki, bugündən ölkəmizə tətbiq olunan xüsusi karantin rejimi ilə əlaqədar olaraq şəhərin girişi və çıxışı istisna olmaqla şəhərdə olan bütün postlar yığışdırılıb, eyni zamanda fərdi qoruyucu vasitələrdən, yəni maskalardan istifadə ilə bağlı cərmələrin iki qat artırılması ilə əlaqədar olaraq Prezident İlham Əliyev inzibati xətalar məcəlləsinə dəyişiklik edilməsi haqqında qanunu imzalayıb. Realda qalın, ən son məlumatları bizdən alın.